illərdir Azərbaycan ordusunu darmadağın edən Nəcmi Əddin Sadıqov balasından sonra aylardır ki hamını düşündürən sual budur ki kimdir baş qərargərayisi və yaxud da baş qaraqər rəisi kim olacaq? Artıq ad məlumdur. Adı açıqlanmışdan öncə xahiş edirəm bu videomuzu bəyənin, paylaşın ki daha çox insan həqiqətləri eşitsin və Status TV kanalına abunə olun. Hökumət mediasının bu gün yaydığı xəbərə görə Azərbaycan Silahlı Qüvvələrinin baş qərargahına Kərim Vəliyev gətirilir. General, letenant Kərim Vəliyev bir neçə gündən sonra rəsmi olaraq İlham Əliyevin buaqda sərancamı olacağını deyirlər. Bəli, Kərim Vəliyev müharibədə onun haqqında çox pozitiv fikirlər vardı. Necə bir qərargahəsi olacaq? Ordunun beyinini necə idarə edəcək? Nəcmi Əddin Sadıqovun darmadağın etdiyi ordunu necə yenidən yaxşı formaya salacaq? Bunu bizə zaman göstərəcək. Nəcmi Əddindən yaxşı mı olacaq? Zamanla biz bunu görə bilərik. Amma müharibə dövründə haqqında çox pozitiv fikirlər vardı. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.